Kənd təsərrüfatının gəlirli sahələrindən olan tütünçülüyün şimal-qərb bölgəsində inkişaf etdirilməsi üçün geniş imkanlar var. Ancaq problemlər də qaçılmazdır. Tütünçülükdə mövcud problemlərdən biri xammalın satış qiyməti ilə bağlıdır. Belə ki, fermerlər siqaretin qiymətinin yüksək olmasına rəğmən xammalın onlardan ucuz qiymətə satın alındığını və bəzi hallarda gəlirin çəkilən xərci ödəmədiyini bildirirlər. Qəbələ rayonunda da əhalinin bir qismi dolanışığını məhz bu sahədən təmin edir. Rayonda bu il ümumilikdə 65-70 hektar ərazidə tütün əkilir. Məsələ nəzərdə tutulub ki, bu da 1 hektardan 3 tona yaxın quru tütün məhsulu deməkdir. Hər hektar sahəyə güzəşli kreditlərin ayrılması da fermerləri bol məhsul əldə etməyə və yaxşı gəlir götürməyə ruhlandırır. Yüksək məhsuldarlıqlı toxum gətirmişik. Bu toxumu inşallah istixanalara səpib, oradan işçilərimizi yetişdirib və 60 hektar əmri kəndi üçün 60 hektar sahədə tütün əkilməsi üçün təmin olunacaqdır.